Salam əziz izləyicilərim, bugün mən piroq formasında çox yumuşaq, havalı bulqular hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın. Keçək hazırlanmasına, bunun üçün bizə lazım 250 qram ilıq süd, Yarım xörək qaşığı quru maya, mümkün qədər 10 qramlıq bağlamalar olur. O mayalarda daha qəşəng bulqular qabarır. O mayadan istifadə edin. Və bir paçka bura vanil əlavə edirəm. Yarım çay qaşığından da az duz əlavə elədim. Bunları qarışdırıram, maya həll olunsun. Bir stəkana 2 barmaq az olmaqla şəkər tozu əlavə elədim. Yüz qram burada yumuşaq halda yağdı, kərə yağı da ola bilər, margarin də fərq etməz. Burada bir bütöv yumurtadır, bir yumurtanın sarısı. Bunları qəşən qarışdırıram. Burada ələnmiş undu, 200 qramlıq stəkanla 4 stəkan yarım undu, bir əz sisəsini əlavə edirəm. Bunları belə qəşən qarışdıram, ərzaqla unla qəşən qarışsın və unun qalan hissəsini də tam əlavə edirəm. Və xəmiri yoğururam. Xəmir bu cür olan vaxtında bura bir xörək qaşığı duru yağ əlavə edirəm. Və xəmiri hardasa bir 3-5 dəqiq yaxşı yoğururam. Bununla belə yoğuranda qəşəng bir xəmir əldə edə bilərsiniz və xəmir qəşəng acıyır. Baxın, bu cür xəmir alınır, bərk xəmir deyil, xəmir biraz belə əldən axır, belə bir yumuşaq xəmir əldə eləmək lazımdır. Xəmiri üzərini örtücəm, qoyacam xəmiri acımağa. Xəmirimiz acıyıbdır, üzərini açıram. Bura yarım stəkan əvvəlcədən yuyulub qurudulmuş kişmişdi. Xəmirin içərisinə belə əlavə edirəm, xəmiri kündə halına salıram. Və xəmiri kündələrə bölürəm. 7 kündə böləcəm, hazırlayacağım. Kündələrimiz hazırdır. Qabın alt hissəsinə kalka kağızı yerləşdirmişəm. Belə bir torçun olan qəlibi götürmüşəm. Kənarlarını biraz yağlamışam. Adi qabda da edə bilərsiniz. Qabın ölçüsü 27-dir. Qəlibin ölçüsü. Və kündələri bura belə yerləşdirirəm. Gür formasında hazırlamaq üçün. Üzərini örtücəm, qoyacam acımağa. Hardasa bir yarım saat qalmalıdır. Yarım saatdan da biraz çox ola bilər. Hardasa bir 40 dəqiqə, yarım saat belə qala bilər ki, qəşəng acısın. Xəmirimiz tam acıyıbdır. Üzərini
üzərinə bir yumurtanın sarısıdır və süd əlavə eləmişəm, bir xoriyyət qaşığı süd və üzərinə fırça vasitəsilə hər tərəfinə belə yumurtanı belə çəkirəm və sobaya qoyuram 200 dərəcədə, hardasa bir 40 dəqiqə tam bişir. Bulqularımız tam bişibdir, hazırdır. Çox ətirli, çox havalı bir bulqular alınıb. Kənarını belə bıçaqla belə açıram ki, qəlib rahat çıxsın. Qoyuram tam soyusun. Baxın, içərisi də çox gözəl bişibdir, çox havalı, çox da qəşən bir bulqlar alınıbdır. Siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın.